Bakının Sabunçu rayonunda 1984-cü il təvəllüdlü Şahbaz qısqanclıq zəminində yaranan mübahisə zamanı 1988-ci il təvəllüdlü əmsi oğlu Muxtarı öldürüb. Teleqrafkomun əldə etdiyi məlumata görə Şahbaz arvadı Vəsilə ilə iş yoldaşı Sabir arasında sevgi münasibəti saxlaması, habelə onların intim görüntülərinin Muxtarda olması və Muxtarın Vəsilə barədə rüsvayedici məlumatlar yaymasını bildikdən sonra 2023-cü ilin fevral ayından etibarən onunla dəfələrlə bu məzmunda söhbətlər edib. Şahbaz arvadının xəyanətini təsdiq edən görüntüləri təqdim etməsini, əks halda bu söz-söhbətin yekunlaşdırmasını xahiş etməsinə baxmayaraq, əmsi oğlu hər dəfə müxtəlif bəhanələr gətirib görüntüləri təqdim etməkdən yayınıb. 2023-cü ilin fevral ayında həmin ilin aprel ayına dək olan müddət ərzində arvadını gizli formada izləyərək ona xəyanət etmədiyinə əmin olduqdan sonra əmsi oğlunun böhtan atdığını anlayıb. Şahbaz Muxtarın bu hərəkətlərini özünə qarşı təhqir kimi qəbul edib və hiddətlənərək qisas məqsədi ilə onu öldürmək qərarına gəlib. 5 oktyabr 2023-cü ildə işlədiyi Mahaçqala şəhərindən Bakıya qayıdıb. Oktyabrın 12-sində Muxtarın işlədiyi Bakıxanov qəsəbəsindəki marketə gedib. Muxtarı orada tapmayanda növbəti gün, yəni oktyabrın 13-sündə saat 12 radələrində yenidən həmin mağazaya gedib. Muxtarla söhbət etmək və birlikdə çay içmək bəhanəsi ilə onu mağazadan uzaqlaşdırıb. Mağazanın yaxınlığında yerləşən insanların görə bilməyəcəyi dalana gətirib və bir daha arvadı barədə yaydığı boğdan xarakterli söz söhbəti yekunlaşdırması ilə bağlı iradlarını bildirib. Özünün olan bıçağı çıxararaq Muxtarın bədəninin müxtəlif nahiyələrinə ümumilikdə 16 zərbə vurub. Muxtar aldığı xəsarətlərdən vəfat edib. İstintaq orqanı tərəfindən Şahbazın barəsində Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla və ya təhlükəli üsulla adam öldürmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Şahbaz ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, arvadı Vəsilə ilə 2008-ci ildə ailə həyatı qurub, birgə nikahlarından 3 qız övladları doğulub. Müxtəlif tikinti yerlərində sifariş üzrə usta işləmişəm. Təxminən 2021-ci ildən Rusiya Federasiyasının Mahaçqala şəhərinə gedərək orada tikinti yerlərində usta işləmişəm, lakin daimi olaraq orada yaşamamışam. İl ərzində bir neçə ay işlədikdən sonra Bakı şəhərinə qayıtmışam. Arvadım Vəsilə Bakıxanov qəsəbəsində Şərq Şirniyyatı adlı mağazada satıcı işləyib. Vəsilə ilə münasibətlərimiz həmişə yaxşı olub. Təqsirləndirilən şəxs qeyd edib ki, 2023-cü ilin fevral ayında Rusiyadan Bakı şəhərinə qayıdım. Dəqiq xatırlamadığım tarixdə atam Səid zəng edərək məni qardaşlarımın kirayə qaldığı evə çağırdı. Söhbət zamanı atam Vəsilənin mənə xəyanət etdiyini, ona görə ondan boşanmalı olduğumu bildirdi. Atamdan nəyə görə belə dediyini soruşdum. Bu barədə əmim oğlu Muxtarın məlumat verdiyini bildirdi. Atam hətta Vəsilənin güya kiminləsə görüşən zaman Muxtarın telefonla şəkilini və videosunu çəkdiyini də dedi. Atama bu məsələ ilə bağlı məşğul olacağımı bildirdim. Söhbətin səhəri günü Muxtarın işlədiyi marketə getdim. Ondan arvadımın kiminləsə görüşüb görüşmədiyini soruşdum. Ondan şəkil və videolar olub olmadığını bildirməsini istədim. Muxtar Vəsilənin həqiqətən başqa oğlanla görüşəndə, hətta öpüşən zaman gördüyünü, şəkilini çəkdiyini, videosunu qeydə aldığını dedi. Amma şəkil və videoları göstərə bilmədi. Çünki güya telefonu oğurlanıbmış. Sonradan bildim ki, Muxtar mənim qardaşımın adına təzə telefon alıb, buna görə Muxtarın bəhanə elədiyini başa düşdüm. Təqsirləndirilən şəxs bildirib ki, həmin gün axşam saatlarında arvadı Vəsilənin və əmsi oğlu Muxtarın
qardaşı Cilin yaşadığı evə çağırıb və orada üzləşdirib. Üzləşmə zamanı Muxtar arvadımın başqa oğlanla görüşdüyünü desə də, öpüşdüyünü deyə bilmədi. Mən Muxtarın danışıqlarından yalan olduğunu hiss etdim. Arvadımdan Muxtarın niyə görə belə dediyini soruşdum. Bildirdi ki, iş yoldaşı ilə bir dəfə Səhram marketin yanında görüşüb. Həmin oğlan olan borcunu qaytarıb. Muxtar bizi görüb və belə düşünüb ki, başqa münasibətlərimiz var. Bu söhbətdən sonra 2023-cü ilin fevral ayında aprel ayına dək arvadın vəsilədəni izlədim. Lakin vəsilənin hər hansı şəxslə görüşməsini hərəkətlərində şübhəli məqam aşkar etmədim. Həmçinin Muxtardan dəfələrlə arvadının kiminləsə görüşməsini özündə əks etdirən şəkil və videoları mənə göstərməsini tələb etsəm də, əmim oğlu müxtəlif bəhanələr gətirdi, mənə heç bir şəkil və ya video göstərə bilmədi. Amma şəkil və videoları taparaq göstərəcəyini bildirdi. Şahbazın sözlərinə görə 2023-cü ilin aprel ayında Mahaçqala şəhərinə işləməyə gedib. Mahaçqalada WhatsApp-da Muxtara zəng etdim. Arvadımın barəsində olan şəkil və videoları niyə göndərmədiyini soruşdum. Telefon danışığı zamanı o, gəl Bakıya söhbət edərik kimi ifadələr işlədi. Muxtara sual verdim ki, əgər mənim arvadımın kiminləsə danışmasını sübut edə biləcəkdinsə, niyə görə aləm barədə belə sözlər yayıb biabir edir? Bu sözdən sonra Muxtar zəngi bağladı. Həmin telefon danışığından sonra əmim oğlunun yalan danışdığını mənə də inam yaratdı. Muxtarın arvadım barədə yalan şayələr yaydığı və özümü qohum əqrəba arasında biabır olmuş kimi hiss etdiyim üçün Mahaçqala şəhərindən Bakıya qayıtdıqdan sonra ona cəza vermək məqsədi ilə bıçaqla xəsarət yetirmək qərarına gəldim. Şahbaz qeyd edib ki, işləri bitdiyi üçün və ailəsini görmək məqsədi ilə oktyabrın 5-dən Bakıya qayıdıb. Mən hələ Mahaçqala şəhərində olarkən Muxtara bıçaqla xəsarət yetirmək qərarına gəldiyim üçün oktyabrın 12-sində saat təxminən 13 radələrində Bakıxanov Ticarət Mərkəzinə getdim. Oradan 1 manat 60 qəpiyə mətbəx bıçağı aldım, Muxtarın işlədiyi marketə getdim ki, onu çağırıb söhbət edim, ayağından bir bıçaq zərbəsi vuraraq ona xəsarət yetirim. Lakin Muxtarı marketdə tapa bilməyib evimə qayıtdım. Şahbaz qeyd edib ki, oktyabrın 13-də aldığı bıçağı cibinə qoyub yenidən Muxtarın işlədiyi marketə gedib. Onun marketdən bayıra çağırdım. Söhbət edə-edə avtoyuma məntəqəsinin qarşısına çatdıq. Dalana daxil olduq. Əmim oğlundan yenə də arvadın vəsilənin barəsində şəkil və videoları nəyə görə mənə vermədiyini soruşdum. Muxtar isə güya həmin şəkil və videolar olan telefonunun oğurlandığını deyib, eyni sözləri təkrarladı. Onun bahanə gətirdiyini başa düşdüm. Yaxınlıqda yerləşən hamamın qarşısında bıçaqla ona xəsarət yetirmək istədim. Muxtarı öldürmək niyyətim yox idi. Lakin avtoyuma məntəqəsinin arxasındakı dalına keçib, üzü hamama tərəf gedərkən Muxtar mənə sən mənimlə qəhbə söhbəti eləyirsən sözlərini söylədi. Bu sözlərdən əsəbləşdim və əynimdə olan gödəkçəmin sol yan cibində saxladığım mətbəx bıçağını çıxardım. Muxtarın bədəninin müxtəlif nahiyələrindən ardıcıl çoxsaylı zərbələr vurdum. Mən Muxtara xəsarət yetirərkən qışqırdı və qaçmağa başladı. Mən isə onun qaçmasına imkan vermədim və bıçaqla ardıcıl xəsarətlər yetirməyə davam etdim. Muxtar üst başı qana bulanaraq yerə yıxıldı. Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edərək adam bıçaqladığımı söylədim və hadisə yerində göstərdim. Sonra yola tərəf çıxdım. Bir neçə dəqiqə sonra polis avtomobilinin gəldiyini gördüm. Onları hadisə yerinə apardım. Muxtarı təcili tibbi yardım avtomobilinə qoydular. Məni isə polis bölməsinə apardılar. Deyə təqsirləndirilən şəxs ifadəsində
belə göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, söhbət əsnasında Muxtarın onun arvadı Vəsilə barədə xoşagəlməz ifadələr işlətməsindən hiddətlənərək ona çoxsaylı xəsarətlər yetirib. Qabaqcadan Muxtara yalnız bir bıçaq zərbəsi vurmaqla cəzalandırmağa düşünmüşəm. Muxtar ilə aramızda əvvəllər hər hansı dava-dalaş olmayıb. Lakin Vəsilə barəsində yaydığı rüsvay edici məlumatlara görə sözlü mübahisələrimiz olub. Hər hansı psixi xəstəlikdən əziyyət çəkməmişəm. Lakin Muxtarın Vəsilə barəsində yaydığı rüsvay edici və həqiqətə uyğun olmayan məlumatlardan xəbərdar olduqdan sonra əsəblərimdə bir sıra pozuntular yaranıb, deyə təqsirləndirilən şəxs ifadəsində belə yekun vurub. İş üzrə şahid qismində ifadə verən Vəsilənin sözlərinə görə ilk iş yoldaşı Sabir onunla birlikdə mağazada işləyib. Sabir məndən 42 manat borc pul aldı. Tarix yadımda deyil. Təxminən 3-4 gün sonra işdən çıxan zaman məndən borc aldığı pulu qaytaranda yoldaşımın əmsi oğlu Muxtar bizi gördü. O bizi yanlış anladı, güya mənim Sabirlə görüşdüyümü düşündü. Sonra gedib qaynımgilə çağırdı ki, gəlininiz başqa adamla görüşür. Mən iş yoldaşımdan pul alanda yoldaşımın əmsi oğlu bizi yaxınlaşdı, mənə böhtən atmağa başladı. Güya orada şəkilini çəkdiyini, mənə videoya aldığını dedi. Muxtarı başa salmaq istədim ki, fikirləri yanlışdır. Ona yalan dediyini bildirdim. Muxtar isə durmadan Sabiri döydü, təhqir etdi. Sabir borcu ona görə qaytarmamışdı ki, pulu çöldə bankomatdan çıxarmalı idi. Həmin vaxtlar ərim Şahbaz Azərbaycanda deyildi. Ondan sonra bu da dəfələrlə işdən çıxanda Muxtar məni izləyib, güdüb. Bu söhbətlə bağlı Şahbazla birlikdə mərhumla görüşmüşük. Muxtar mənimlə Sabirlə gəzməyimi sübut edəcəyini, əlində sübutların olduğunu bildirirdi, deyə Vəsilə ifadəsində göstərib. İş üzrə şahid qismində ifadə verən Sabirin sözlərinə görə, təxminən 2022-ci ilin may ayından 2022-ci ilin noyabr ayının sonlarına kimi Bakıxanov qəsəbəsindəki Şirniyyat evində sürücü işləyib. Vəsiləni Şirniyyat evində satıcı olaraq iş yoldaşı kimi tanımışam. Onunla hər hansı kənar münasibət, o cümlədən sevgi münasibətim olmayıb. Təxminən 2022-ci ilin oktyabrında pulum olmadığına görə Vəsilədən 40 manat borc aldım. Noyabrın əvvəllərində kafedə olarkən Vəsilə zəng edib əmək haqqımızın köçdüyünü xəbər verdi. Aldığım borcu geri qaytarmaq üçün zəng etdiyini anladım. Ona əmək haqqı kartından pulu çıxarıb borcumu qaytaracağımı dedim. Vəsilə işdən çıxaraq yavaş-yavaş möcüzə market tərəfə getdiyini, pulu gətirib həmin ərazidə təqdim etməyimi istədi. Mən dediyi əraziyə yaxınlaşaraq Vəsiləyə zəng etdim. Vəsilə qayınlarının mağazada işlədiklərini, bizi birlikdə görmələrinin ayıb olduğunu görə irəlidə park kimi yerin yaxınlığında skamyekanın yanında məni gözlədiyini bildirdi. Mən kartdan pulu çıxarıb Vəsilə işlədiyi skamyekaya yaxınlaşdım. Onun yanında oturdum. Cibimdən pul çıxararaq ona verəndə adının Muxtar olduğunu sonradan bildiyim şəxs bizə yaxınlaşdı. Nə etdiyimizi soruşdu. Vəsilə Muxtarın əri Şahbazın əmsi oğlu olduğunu dedi. Ona Vəsilədən bir neçə gün əvvəl aldığım pulu qaytarmaq üçün buraya gəldiyimi, aramızda hər hansı bir münasibət olmadığını bildirdim, deyə Sabir ifadəsində göstərib. Sabirin sözlərinə görə, daha sonra Şahbazın qardaşları olduğu bildiyi Musa və Vəli adlı şəxslər də yanlarına gəlib. Mən Muxtarın dediklərimi
Onlara da izah etdim. Muxtar qəfil üz nahiyəmə zərbələr vurdu. Yerə yıxılaraq huşumu itirdim. Bir neçə saniyə sonra özümə gələndə yerdə uzanıqlı paltarımın isə toz bulaşmış vəziyyətdə gördüm. Güclə ayağa qalxaraq onların yanlış anladıqlarını, aramızda hər hansı münasibət olmadığını izah etməyə çalışdım. Vəsilədə həmin mənimlə eyni sözləri təkrarladı. Aramızda heç bir sevgi münasibətləri olmadığını söylədi. Bu zaman Musa və Vəli sakit dayandı. Muxtar isə fikrində israr etdi. Hətta bircə görüntülərimizin olduğunu da dedi. Ondan nə qədər həmin görüntüləri istəsək də heç bir görüntü təqdim etmədi, deyə Sabir ifadəsində göstərib. Sabirin sözlərinə görə Muxtar birlikdə Şirniyyat evinə gedəcəklərini, həqiqətən vəsilə ilə orada işlədiyi məlum olarsa, üzr istəyəcəyini deyib. Biz birlikdə Şirniyyat evinə gedibdik. İş yoldaşlarımla söhbət zamanı məlum oldu ki, mən həqiqətən Şirniyyat evində işləyirəm. Buna baxmayaraq, Muxtar öz inadından dönmədi. Mənim vəsilə ilə sevgi münasibətimin olduğunu, hətta bizi dəfələrlə birlikdə gördüyünü dedi. Muxtar məni iş yoldaşlarımın yanında döyməyə başladı. Mən yenə huşumu itirdim. Ayılanda özümü şirniyyat mağazasının içərisində gördüm. Axşam özümü yaxşı hiss etdiyim üçün pis hiss etdiyim üçün təcili tibbi yardımla xəstəxanaya getdim. Orada polislərə məlumat verildi, deyə şahid ifadəsində qeyd edib. Sabir qeyd edib ki, növbəti gün Şahbazın qardaşları Musa və Vəli o cümlədən Muxtarın da bölməyə gətirdilər. Bölmədə Vəsilə ilə aramızda heç bir münasibət olmadığını dedim. Sonradan bölməyə Şahbazın atası Səid də gəldi. Ona da hadisə barədə məlumat verdim. Vəsilə ilə aramızda hər hansı bir sevgi münasibəti olmadığını izah etdim. Səid xahiş edərək şikayət etməməyimi yanlış anlaşma olduğunu bildirdi. Bundan sonra mən də şikayətimi geri götürdüm. Araşdırmanın dayandırılmasını xahiş etdim. Muxtar məndən üzr istədi. Həmin gündən sonra bir daha Muxtarla görüşmədim, danışmadım, deyə Sabir ifadəsində göstərib. Bu cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Şahbaz 17 il müddətinə azadlıqdan məhrum edilib. Onun cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməsi müəyyən edilib.